Pulsuzluq qorxusu elə bir qorxudur ki, cibimizdə pulumuz olduğu zaman özümüzü güvəndə, güclü və uğurlu hiss edirik. Amma tam tərsi, əgər cibimizdə pulumuz olmazsa, yetərsizlik və çarəsizlik hissinə qapılırıq. Halbuki bu duyğuların hamısı saxtadır və sizə aid deyil. Çünki yaradılmış bu sistemdə bolluq və bərəkət hər kəsə yetəcək qədərdir, öz də artıqlaması ilə. Biz əslində düşüncələrimizlə qıtlığı yaratmış oluruq. Bəli, qıtlıq tək başımıza yaratdığımız bir şey deyil. İqtisadi böhranlar, müharibələrlə əlaqədar manipulyasiyaların nəticəsində bizə inandırılıb ki, qıtlıq deyə bir anlayış var. Təbii ki, heç kəs bizə birbaşa zərər verə bilməz. Buna biz icazə verməliyik. Onun üçün də kapitalist rejim insanların şuur altını əvvəlcə iqna etməyə başlayır. İqna olunmuş şuur altı ətrafa qıtlıq enerjisi göndərərək ətrafda elə bir şərait formalaşdırmağa başlayır. Mən çalışıram, dəhşət çalışqan birisiyəm, pul qazanmaq istəyirəm, amma bir təhər pul mənə gəlib çatmır. Yaxud da gələn pul məndə qalmır, həmən dağılıb gedir deyə sızıldaya bilərsiniz. Fəqət bunu bilməlisiniz ki, sizdə pula qarşı bir həsəd olduğu üçün pul sizə gəlmir. Çünki fərqində olsanız da, olmasanız da pula qarşı bir mühakiməniz var. Uşaq ikən şuur altımıza təsir edən zənginlik və kasıblıqla əlaqədar o qədər mənfi toxumlar var ki, indi onların hamısı boyatıb, böyüyüb, cücərib və bizə imkan vermir həyatımızı gözəl bir şəkildə yaşayaq. Xatırlamağa çalışaq, uşaq ikən ailəmizdə bizə necə neqativ qəliblər yüklənib pul haqqında. Pul qazanmaq asan deyil, çox pul insanı pozur. Diqqətli ol, o varlılarla gəzib onlara qoşulub pozulma. Və bunu unutma ki, çox pul haramsız olmaz. Kimsə bir yerdən çox pul qazansa mütləq içində haram var. Fərq etdinizsə bunların hamısı neqativ mesajlardır. İndi deyəcəksiniz ki, mən hardan biləcəm ki, məndə pul qorxusu var ya yoxdur. Bunun üçün bir gələn həftəki qorxularımız videosuna kimi özünüzü bir müşahidə edin. Əgər ətrafda sizdən daha yaxşı şəraitə sahib olan birisini gördüyünüz zaman onu təqdir etməyi bacarırsınızsa, demək ki, sizdə pulsuzluq qorxusu yoxdur. Yox, əgər özünüzdən yüksək məqamda birini və yaxud da daha çox pula, daha çox mal-mülkə sahib birisini gördüyünüz zaman bir həsəd içinizdən keçirsə, demək ki, sizdə bir pulsuzluq qorxusu var. İndi bu pulsuzluq qorxusundan xilas olmağımız, can qurtarmağımız üçün bunu qəbul etməliyik ki, bərəkət və bolluq sadəcə puldan ibarət deyil. Eyni zamanda sağlamlığın özü bir bərəkətdir. Ətrafında gözəl insanların olması əslində bir bərəkətdir. Lakin sadəcə pulda görsək biz bərəkəti, bolluğu, o zaman pula qarşı bir həsəd qoymuş oluruq ortalığa. Bu həsəd nəticəsində də özümüzü yeyib bitiririk və digər gözəl şeylərin belə fərqinə varmadan həyatımızı bir növ çöpə atacaq şəkildə çürüdürük. Səhərləri gözümüzü açdığımız zaman ilk 5-10 saniyə zehnimiz həmişə boş olur. Daha sonra digər düşüncələr, fikirlər ard-arda dolmağa başlayır zehnimizə. Onun üçün də gözünüzü açar-açmaz şükürlər olsun bu maddi və mənəvi bolluğa və bərəkətə deyə bir özünüzə təlqin edin. Bu maddi, mənəvi bolluğu hiss etməsəniz belə bunu eynən bu şəkildə deyin. Çünki dediyim kimi, kainatda əslində tamamilə bolluq və bərəkətdən ibarətdir. Sadəcə biz bunu hiss etmirik. Bəzən gözümüzə bir pərdə gəlmiş olur və pərdədən biz ətrafı görə bilmirik. Halbuki ətraf tamamilə bolluq və bərəkətdən ibarətdir və biz bolluq bərəkətin tam ortasında durmuşuq. Onun üçün bu ifadəni işlətmək əslində yalan sayılmır. Özümüzü aldatmırıq. Sadəcə gözümüzdə olan pərdəni bir azlıq aralamağa cəhd edirik ki, o pərdə aralandı mı, arxadakı şeyləri gördüyümüz zaman daha da aralamağa başlayacaq və nəticə etibarilə həqiqətən də bolluq bərəkətin içində olduğumuzu hiss edib, bundan sonra artıq böyük eşq və şövq ilə hər səhər bu sözü təkrarlayacaq. Nəinki hər səhər, hər an bu sözü təkrar deməyə başlayacaq. Çünki həqiqətən də bolluq və bərəkətin içindəyik və həqiqətən də zənginik. Sonra bir də baxacaq ki, biz bu şeylər anlattığımız zaman pulun özü gəlib bizi tapmağa başlayır. Çünki artıq ona qoyduğumuz həsəd aradan qaldırmışıq. Onu rahat bir şəkildə əlimiz çatır, onu rahat bir şəkildə əldə edilir bir vəziyyətə gəlmişik. Çünki müsbət düşünən insan ətrafa davamlı pozitiv enerji verir və nəticə etibarilə fürsətlərə həmişə açıq olur. Ayağına kimi gələn fürsətləri, imkanları həmən görməyə başlayır. Halbuki həsədin içində olan bir insan o fürsəti heç cürə görə bilmir. Görə bilmədiyinə görə də dəyərləndirə bilmir. Dəyərləndirə bilmədiyinə görə də zənginləşə bilmir. Belə bu şəkildə bu bölümlük bu qədər kifayətdir. Növbəti bir bölümdə başqa bir qorxu haqqında görüşməyimiz ümidi ilə.